Selamun aleyküm rahmetullah. Dayı necəsiniz, nə var, nə yox? Dayı, mən bu Fəridin videosunu izlədim. Bu adam hər zaman kimi də deyir ki, videom olsun. Kör təqlidçiləri aldadım. Başqa heç zədə. Subhanallah, Allah Azze ve Celle bunu hər dəfə alçaldır. Bu adam hələ də ibrət almır, hələ də dərs almır. Yenə də gedib kitabxanaların birisinin əlində birdən kitab düşüb, elə bilib ki, rəddiyə verəcək. Yəni, kitab haqqında danışır. Elə video qabağımdadır, yönəlmişdir. İstəyirəm ki, tək-tək elə oradan İzləyim, nə qabağıma çıxdı elə göndərim sizə deyim. İndi kitaba baxır bu. Kitabın adı birinci İ'timad oxuyur. Sonra Əl-İ'tinad oxuyur fil-İ'tiqad. Halbuki Əl-İ'timaddir. Kitabı tanımır bu adam. Kitabı tanımır. Əl-İ'timad fil-İ'tiqad. İndi daha maraqlısı. Gör nə deyir. Bu Əşari alimlərindən biri olan. Əşari alimlərindən biri olan. Əbu'l-Bərəkət Ən-Nəsəfi. Ümumiyyətlə elmlə iştigal edən balaca tələbə də bilir ki, Əbu'l-Bərəkət Ən-Nəsəfi olsun, Əbu'l-Mu'in Ən-Nəsəfi olsun. Bu nəsəfilər əsasən Maturidilərdirlər. Məvara-ün-Nəhr olsun və o tərəfdən o bölgədəndirlər və onların hamısı Maturidi olublar, şiddətli Maturidi olublar. Bu adam hələ Əbu'l-Bərəkət Ən-Nəsəfinin Maturidi olduğunu bilmir. Birincisi, kitabın adını doğru oxuya bilmir. İkincisi, üçüncüsü də indi nə deyir? Tanınmış, məşhur Əşari alimlərindən biridir. Tanınmış, məşhur Əşari alimlərindən birisi. Əşarilər belə bir məşhur alimi tanımır. Bu, Fərid tanıyırsa bunu, özü bilir daha. Deyirlər ki, biz Əhl-i Sünnəti... Danışır yenə hər zaman kimi, eyni şeylə təkrarlayır, içəri girək. İtiqadımız... Yenə danışır. Hazır bir yerə bir kağız qoyub, bilmir artıq buna kim göstərib onu. Yəni, kitabxanda belə xüsusilə o yeri açıb, bir yerə nəsə tapacaq indi. Faslun fi ənəhu ta'ala ləysə bi mütəməkkən fi məkan. Burada İmam Nəsəfi rəhmətullah aleyhin qəsd etdiyi və inkar etdiyi şey nədir? Allah Əzzə və Cəllənin bir məkanda olmaması. Başlıq budur və məsələ də budur. Bu isə onu sulandırır hər zamanki kimi. Allah subhanahu wa ta'ala haqqına da açıq ki, fəsildir. Allah məkanda deyil. Tamam mı? Burada danışır. Danışdıqdan sonra belə bir söz işlədir. Hə, dayı, baxın, deyir ki, burada danışır. Danışdıqdan sonra belə bir söz işlədir. Nə danışır, onu demir. Oxumur daha doğrusu. İndi nə danışdığını deyəcək. Deyir ki, o ki qaldı, bu nasılsa. Yəni, burada Allah subhanahu wa ta'ala ərşin üzərində olmasını inkar edir. Hə, ərşin üzərində olmasını inkar edir. Yəni, əsasən orada İmam Nəsəfinin etdiyi Allah Azə və Cəllənin məkandan münəzzəh etməsidir. Bir məkana məkanı və ya ərşi məkan olaraq özünə tutmuyub. Məkan Allah Azə və Cəllənin nisbət edilə bilməz, bundan danışır. Bundan danışır. Tamamilə budur yəni. Bəlkə də hər iki məsələ, problemli bir məsələ ola bilər. Amma sən bir əqidədə rəddiyə verirsən, sən bir təhqiq etməlisən. Daha bir təhqiq etməlisən. Burada danışdığı şey başqa şeydir. Sən onu oxumursan, adamları başqa şeymiş kimi çatdırırsan. Niyə? Çünki sənin məsələnlə və ya sənin ağındakı şeylə bənzər olacaq. Daha devam edirik. Sonra deyir ki, o ki qaldı nasılsa, o nasıl ki orada Ər-Rəhmənu Ər-Rəşistə vaxt keçib. Nədir? Ehtimalıdır. Çünki istivanın, Rəhmənin Ərşin üzərində olma mənası muhtəməllidir. İstivanın Rəhmənin Ərşin üzərində olma mənası ehtimalıdır. Yəni, əslində, Ərşin üzərində olma ehtimalı, yəni, qəsdi birbaşa bu deyil, amma nə gələcək ki, nə ona? Ehtimalıdır. Çünki istivanın, deyir ki, mənaları çoxdur. İstiqlə mənası var, istiqar mənası var, tamam. Ona görə nə deyib, hər bir bu mənalardan hansı biri ehtimal olduğuna görə ayədən bu hökum çıxarılmaz ki, Rəhmən Ərşin üzərindədir. Hə, ayədə əsas ehtimal, yəni fərqli mənalar ehtimal edən şey hansı nədir? İstəva kəlməsidir. Nə deyir İmam Nəsəfi Rəhmətullah Aleyh? Muhtəmildir. Çünki birdən çox mənalara ehtimalı var, bəli. Birdən çox mənalara ehtiva edir. Bu da idil istivau yudkaru littəməmi. Çünki istiva kəlməsinin özü biz istivadan danışırıq. Bir məkan üçün də istifadə edilə bilir. Özü deyir İmam Nəsəfi. Yudkaru littəməmi. Bir şeyin kamilliyi üçün istifadə edilir. Allah Azə və Cəllə üçün.
Yani bir şeyin bir zaman sonra kamile ermesi. Allah Azze ve Celle için bu mena istifade edilmez. Sonra vel istilai, bir şey hükümranlık altına alması. Sonra vel istikrari, bir yere yerleşmek için istifade edilir. Yani istiva kelimesinin bu kadar ihtimalli menaları var. Belli, yani bütün bu menaları ihtimaldir. Çünkü muhtemeldir. Allah'ın ayesi muhtemeldir. Bu sünnet sulandırma bakında Allah'ın ayesi muhtemeldir. Ayet muhtemel değil. Ayedeki kelimenin manaları muhtemeldir. Ne demektir? Bu kelime birden çok mana ihtiva edir demektir. Manası ihtimalıdır. Yaxşı, bəs neyin manası muhtemel, ihtimalı değil, dəqiq deyil? Bu vabşe iftiradır, vabşe sulandırmadır, vabşe ikiyüzlülüktür. Niye? Neyin mənası ehtimalı deyil, dəqiqdir? Bu adam bilir ki, burada hal-hazırda təvil məsləki tutub İmam Nəsəfi. Və zaten hemen bölümün sonuna doğru açıqlayacaq onu. Dəqiqlikdən bəhs edilə bilməz. Biz bunları her zaman demişik. Ümumiyyətlə, təvil məsələsinə dəqiqlikdən, ehtimalsızlıqdan bəhs edilə bilməz. Zaten təvilə getmə səbəbi dəqiqliyin olmamasıdır. Bu indi özündən güya sual ortaya çıxar ki, hansı məna dəqiqdir, ehtimallı deyil. Halbuki bu bütün bu məsləkin ziddinədir. Belə bir şey iddia edilə bilməz. Görün, baxın, neyin mənası dəqiqdir? İndi buranı oxumayacaq, neyin mənası dəqiqdir deyə. Oxumayacaq. İmam Nəsəfi burada davam edir. Deyir ki, Fələ yəkunu hüccətə məl ihtimali. İstiva kəlməsi Allah Azza ve Celle məkan nisbət ediləcəksə müşəbbihələrə, kəramiyyələrə rəddiyə verir. Tamam, məkan Allah Azza ve Celle nisbət ediləcəksə istivadan yola çıxaraq bunu dəlil olaraq gətirə bilməzsiniz deyir. Niyə? Çünki bunda bir çox mənalar var. O zaman da fələ yəkunu hüccətən məl ihtimal. Ehtimallar varsa dəlil olmaz. Vahabilərin də zaten istifadə etdiyi qaydalardan birisi budur. Bir çox yerdə bunu istifadə ediblər. Tam bir nasla əgər ona ehtimal tədarruq edərsə, ehtimal zənni girərsə, oradan istidlal düşər deyə. Bu İmam Şafinin istifadə etdiyi bir şeydir, amma İmam Şafi onu harda istifadə edib anlamayıblar, hər yerdə istifadə edirlər. Yəni bu Şafi məsələnin usul qaydasıdır. Və o feyllər haqqındadır xüsusilə. Tamam, deyir ki, İmam Nəsəfi ehtimal ilə bərabər dəlil olmaz. Yəni kəramiyyələrə rəddiyə verir, müşəbbihələrə rəddiyə verir ki, burdan Allah Azze ve Celle məkan nisbət edə bilməzsiniz. Amma deyir, mə ənnə tərcihə lil istilai. Amma biz bu mənaların arasından tərcih edəcəyimiz bir məna var. Tərcih etmək nə deməkdir? Zaten dəqiqlik yoxdur burada. Amma uyğunu budur. Sadəcə bu mənalar arasında ən uyğunu budur. Niyə? Liannahu ta'ala tumuddiha bihi. Çünki Allah Azze ve Celle onunla mədh edildi. Və yumdahu bihi, tumuddiha bihi. Və listiva'u lilmədhi fīmə beynənə yufhamu minhu al-istilā'u. İstiva kəliməsi mədh üçün bizim aramızda istifadə edildiyi zaman ondan anlaşılan zaten istiladır deyir. Yəni bu bizim aramızda anlaşılan mənadır. Yəni ərəb dilində anlaşılan mənadır bu. Daha sonra deyir ki, kəqavlihi. İndi xristiyan bir şairin şeirini gətirəcək. Onun sözündə olduğu kimi. Birincisi bu dəlil deyildir. Bu istidlal deyildir. Və demir ki, bu istiva mənası dəqiqdir. Biz əqidəmizi, istəvlər mənası dəqiqdir. Biz bunu əqidəmizi ispat edirik. Və xristiyan şairin şeirini dəlil olaraq buna gətiririk. Zaten əqidə öncə ispat edilir. Əqidə öncə ispat edilir. Sonra gətirilən bu şeirlər müxalifləri susturmaq üçündür sadəcə. Yəni dəlil üçün deyil. Müxalifləri sadəcə dil xüsusunda susturmaq üçündür. Əqidənin ispatı üçün deyil. Zaten şeyə baxsanız, təfsir usulü kitablarında ümumiyyətlə sahabələrdən tut sonraki nəslə qədər cahillərin, müşriklərin, yəni müsəlman olmayan şairlərin sözləri ilə Quran-ı Kərimdə bir məna ispat etdiyini dəfələrcə görərsiniz. Yəni bir çox yerlərdə görərsiniz. Bu sabit bir şeydir. Aha, davam edir bu. Açıq səhifənin bu tərəfini Allahın ərşin üzərində olub olmaması, ərşin üzərində yoxsa yox, bu məsələdə dəqiq məlumatı kim verir? Yenə sulandırır, dəqiq məlumatı kim verir? Zaten dəqiq məlumat deyə bir şey yoxdur burada. Bu adam bunu qanmır. Nəsrani şairi Axtal. Özü də orada elə bir söz keçmir. Sadəcə şairin bir sözü kimi deyir. O da Nəsrani şairi Axtaldır. Əgər lüğət əhlidirlərsə, lüğət əhlidirlərsə 150-ci il və 200-cü ilə qədər olay istisnalarla bərabər. Lüğət əhlidirlərsə onların dillərinə baxılmaz, onların lüğətdə istifadə etdikləri sözlərinə baxılır.
Yani bu ümumi qaydadır. Bu şehri gətirir bildiyimiz şehir. Və deyir ki, o biri səhifədə nə dedi ki, burada istivadan qəsd nədir? Əsas mənası qəsd olunan istilədir. Əsas mənası qəsd olunan elə bir şey demir. Bizim tərcih etdiyimiz məna deyir. Əsas mənası demir. Çünki ehtimallar varsa əsas mənası yoxdur. Bunu da anlamır bu. İstilə nəzərdə tutulur. Layiq olan istilə mənasıdır. Deyincə ki, bunu bəyan etmişik. Misal olaraq, həmin bu Nəsrani şairin şeirin gətirir. Qadistə və bişrun aləl iraqi min qeyri seyfin və dəmin mihraqi. Yəni, orada olan şeyləri mən oxumadım. Yəni, öz söz... Kəşki oxusaydı, deyir, oxumadım. Kəşki oxusaydı, dediğiniz ziddin olduğunu görərdi. Ən azından məsəlini doğru çatdırmağa səy göstərərdi. Yəni, dediyim, bu şeiri gətirəndən sonra deyir ki, لِأَنَّ الدَّلِيلَ الْعَقْلِيِّ وَالنَّقْلِيِّ يُوَافِقُهُ. İndi bu burada ərəbcə oxudu. Bilməm, yola vermək üçün belə oxudu. Yoxsa həqiqətən oxuyuşu belədir. لِأَنَّ الدَّلِيلِ عَقْلِيِّ وَالنَّقْلِيِّ. Yəni, bütün ərəbcə oxuma qaydalarına, qramatikasını ayaqlar altına aldı. Bilməm, bu burada tələsdi. Yoxsa aşağılar söz atınca Allah Azza ve Celle bunu yenə burada da rüsva elədi. Yoxsa bunda ümumiyyətlə belədir qramatika. Bilmirəm. Amma ümumiyyətlə burada ərəb dil qramatikasını ayaqlar altına aldı. Çünki deyir, həm aqli dəlil, həm də nəqli dəlil. Aqli dəlil bildik. Nəqli dəlil, yəni şəriətin dəlili. Şəriətdə harda keçib ki, Allah Subhanahu ve Teala ərşin fövqündə deyil. Şəriətdə harda keçir ki, Allah Azza ve Celle ərşin fövqündə deyil. Məsələ o deyil. Məsələ o deyil. Deyil ki, nəqli dəlillə biz bilirik ki, Allah Azza ve Celle məkanda deyil. Məkanda deyil. Bu da bunların ayədəki mənanı, Allahın ayəsinin ehtimalı mənada olduğunu deyirlər. Lakin o ayədəki hökmü ehtimalı deyirlər. Ümmətə nə şairi bəlli olan, nə də ki şeiri bəlli olan, bəlli olsa da belə nəsranidir, həmin bu şeirin üzərində etiqadi bir mövzu qurublar. Danışdı, davamını oxumu. Davamını oxumu. Nə deyir? Mücəssimələrin tutunduğu zahir xəbərlər və onlar haqqında danışır. Deyir ki, məzhəbu sələf, sələfin məzhəbi, bu İmam Nəsəfin sözüdür. Ən müsaddiqəhə, təsdiq edirik biz bunları, və nufavvida təviləhə iləllahi tə'alə və mənasını və təvilini də Allah Azzə və Cəlləyə nə edirik? Həvalə edirik. Sələfin məzhəbi budur. Məət tənzih, yəni təşbihi, təşbihdən tənzih etməklə bərabər. Bu, ümumi inanılması gərəkən bir əqidədir. Sonra nə deyir? Vəl-xələfi, xələfi məzhəbi nədir? Ən-nu-əvviləhə bimə yəliqu bihi tə'alə. Allah Azzə və Cəlləyə layiq olan bir şəkildə təvil etməkdir. Təvil etmək ləzim də olur. Ləzim də olur. Necə ki, bunlar deyən Allah Azzə və Cəllə ayəsi haqqında siz harada olursanız Allah da sizinlə bərabərdir. Deyirlər ki, elmi ilə, yəni bu ləzim mənasıdır. Ayətin sonrasından və öncəsindən çıxarılan mənadır. Biz deyirik ki, bizim təvil dediyimiz şey də eynisidir. Eynisi ilə olur. Sonra nə deyir? Və lə nəqta'u biənnəhu muradullahi tə'alə. Biz isə qətiyyən burada demirik ki, bu məna Allah Azzə və Cəllənin bizatihi murad etdiyi mənadır. Sonra bütün fərdin danışdığı şeylər getdi çöpə. Bütün danışdığı şeylər, o dəqiq məqqizat dediyi şeylər hamısı getdi çöpə. Çünki burada tutduğu məslək zatən təvil məsləkidir. Fərdin danışdığı şeylər isə ümumiyyətlə özünün də başa düşmədiyi şeylərdir. Vəl-əvvəlu əsləmu, sələfin əqidəsi daha sağlamdır. Vəl-thəni əhkəmu, ikincisi də möhkəmdir, o da sağlamdır, deyir. Bunlar arasında kiçik bir fərqlər var. Allah Azza ve Celle hidayət edilsin. Allah Azza ve Celle isayəsin, nə deyim buna?